Hacı Hacıbəyovdan bizə yadigar qalan biri öz açqısıdır, şəxsi açqısı. Eynəyi. Görüşlərinin birində bu gün hiss eləyir ki, Müzəvvəli müəllimin gözü sulanır. Bunun gözü biri bozarır. Buz deyir, bəli. Bu gözünü də deyir ki, gözüm ağrıyırdı. Nə bəs gözüm, deyir, bəs aşkıdan istifadə elədən, eynəkdən. Deyir ki, eynəyim yoxdur. Eynəyim yoxdur, çıxardır öz eynəyim. Bəs sən deyir, mən özüm ayrısını alarım. Həmin eynəyi biz əşyayı dəlil kimi, bir qiymətli əşya kimi saxlayırıq. Bu tarı isə Üzeyir Hacıbəyli dostu Mirzəvəli müəllimin övladına hədiyyə edib. Sonralar bu tar çox insanların musiqi təhsili almasına səbəb olub. Mirzəvəli müəllimin ailə üzvləri arasında dahi bəstəkarın adını daşıyanlar da var. Babam vəsiyyət edirdi ki, mənim onun nəvəm olsa adını Üzeyir qoyarsınız, onun şərəfinə də mən Üzeyir adını veriblər. Mənim üçün bir qurur vericidir ki, mən elə bir dahi bəstəkarın adını daşıyıram. İsmailovlar ailəsi uzun illər keçməsinə baxmayaraq, yaşadıqları evin tez-tez qonağı olan Dahi Üzeyir bəyin nəfəsinin hərarətini indi də hiss etdiklərini deyirlər. Nərimin İbrahimova, Daşqın Abdullayev, Xəyəm Rəsulov, Ağcabədi.